Aprelin 8-də media mərkəzində şəkərli diabet xəstələrinə dövlət qayğısı yetərincədirmi mövzusunda dəyirmi masa keçirilib. Azərbaycan Diabet Cəmiyyətinin sədri müavini Akif Muxtarov xatırladıb ki, 2003-cü ildə şəkərli diabet xəstələrinə dövlət qayğısı haqqında qanun qəbul edilib. Habelə diabet üzrə dövlət proqramı 2005-ci ildə Nazirlər Kabineti tərəfindən təsdiq olunub. Bununla belə ölkədə sayı 134 min nəfər təşkil edən diabet xəstələrinə pulsuz insulin və müvafiq dərmanlar, habelə glukometrlər və yoxlama testləri verilməlidir. Adı çəkilən ictimai təşkilat tərəfindən aparılmış monitorinqlər Ağdam, Füzuli, Cəbrayıl və Şamaxı rayonlarında həyata keçirilib və məlum olub ki, xəstələrin əksəriyyəti lazım olan dərmanları vaxtlı-vaxtında pulsuz olaraq ala bilmirlər.